Tarixdə indi onu şair bu cür vəsf edir, hədis və rivayətlərdə də bu cür var. Bir gəldi, özün sərdi Peyğəmbər sələvatullahın mübarək qəbr üstündə başladı, onun qəbrini, torpağını götürdü, iylədi, iylədi, hönkür, hönkür ağladı. Dedi, ya əbi, canım sənə fəd olsun, ya Rasulallah. Sən bilirsən, səndən sonra ümmət mənim başıma nə boyunda müsibətlər gətirdilər. Sənin hörmət, ehtiram etdiyin qapıya hörmət ehtiram etmədilər. Allah rəhmət olsun. Sənin salam verdiyin qapıya kobud şəkildə müdaxilə elədilər. Allah rəhmət olsun. Deyirlər, Peyğəmbərlə razı niyaz edirdi. Sanki aləmin mənada Peyğəmbəri gördü. Peyğəmbəri gördü, Peyğəmbər sələvatullahına buyurdu ki, ya Fatimə, ləqəd iştək dövək. Canım sənə fəd olsun, mən də sənin üçün darıxmışam. Bir xanım Fatimə Zəhra bunu eşidəndən sonra ayıldı, dedi, əbim mənə vəsiyyət edilmiş cümləndən sonra mənə ən birinci qovuşanlardan sən olarsan. Bu yəqin həmin müjdədir. Əgər atam deyilsə mənə qovuşacaqsan, deməli mənim vaxtımdır. Bir geri döndü, üzüm tutdu, Mövla Əmir əleyhissalatu vəssalama dedi, ya Əli, atamdan bir müjdə aldım, elə biləm ki, bir neçə gün sənə qonağam. Bu bir neçə gün evdə ki, sənə qonaq olaram, sənə bir neçə şeyləri istəyirəm, vəsiyyət edəyəm, sənə bir neçə şeyləri tövsiyə edəyəm. Ya Əli, istəmirəm məndən sonra mənim balalarım hiss eləməsinlər mənim boşluğumu bu evdə. Mən olmaram, qoymayasam mənim övladlarım Fatiməsizliyi bu evdə hiss eləyərlər. Ya Ali, qoymayasan Həsən ilə Hüseyin mənim yerimə baxanda gözüm, mənim mehrabıma sataşanda məni görməyəndə darıxsınlar. Ya Ali, qoymayasan məndən sonra Həsən ilə Hüseyin ağlasınlar. Ya Ali, bizim bir dənə ağlamalı günümüz var, nə mən varam orada, nə sən varsan. Qoymayasan ki, Zeynəbim çox ağlaya, Zeynəbim çox qəmgin olur. Ali, mənim Həsən ilə Hüseyin övladlarım ağlayacaqsa, mən qəbirdə narahat olaram. Mən qəbirdə rahat yata bilmərəm. Ya Əli, canım sənə fəd olsun. Bir ömür yaşadıq böyür-böyürə. İstəyirəm ki, sənə bir şey deyim. Həl rəzitə ənni? Məndən razı oldun mu? Bir əmir əl-məminin diz çöktü onun qabağında. Bir, ya Fatimə, Allah səndən razıdır. Mən səndən necə razı ola bilmədim ki? Ya Əli, elə bir gün oldu ki, sənin qəlbivə dəydim, sənin xətrivə dəydim, səni incitdim. Dedi, ya Fatimə, belə deməkdir. Ənti vədiəti, Rəsulillah, sən Peyğəmbərim mənim yanımda olan əmanətimsən. Ya Zəhra, mən də səndən doymadım, övladlarım da səndən doymadı. Xanım Fatimə Zəhra dedi ki, ya Əli, bir dənə ricamız var da, bir-iki gün evdə mənə dəyməkdən, keçin mehrabıma özümlə öz rəbbim arasında razı niyaz edin. Əmir əl-Möminin də boynu bükülü baxır Fatiməyə ilahi. Az günlər qalır. Bir gün evə qaydanda baxır, gördü ki, xanım Fatiməyə Zəhra salamlarına evə durub, gəzir, əl gəzdirir, təmizləyir. Dedi, ya Zəhra, nə yaxşı sən ayaq üstəsən? Dedi, ya Əli, bu ayaq üstə olmağımın səbəbi var. Mənim axır ləhzələrimdə, mənim axır günlərimdə, istəyirəm ki, axır ləhzələrimdə, axır günlərimdə bir dənə övladlarımı yaxşı analıq edeyim. Dedim, nə istəyirsən? Dedi, izin və icazə verginən mən Həsən ilə Hüseynin o mübarək başını yüyüm. Son bir əlimi də onların başına sığallayayım. Çünki sabahdan sonra onların başına əl sığallayan olmayacaq. Ey asimanə möhnətin Atan hilal Fatimə Ya Zəhra Bəqiyyə mürtəza gəlib Uyan yaral Fatimə Ey asimanə möhnətin Batan hilal Fatimə Bəqiyyə mürtəzə gəlib Uyan yaral
Fatime, dur ay Zehra, üstüme derd o gem töküldü. Dur ay Zehra, kebrünüzde geldim büküldüm. Seni benden aldı zulm ile ehli kine. Mene zindan oldu sensiz mülki Medine. Garib ayağım, garib ayağım, garib ayağım, garib ayağım. Mevla Emir el-Mü'minin sesine ses koşar. Garib Medine'nin garibiyim, yokumdu bir cezim benim. Dur ay Zehra, dur ay Zehra, riş değişki pare koyma. Dur ay Zehra, mürtezanı avare koyma. Sana dokuz ildim ey yârem, gözden atmam. Meniyle hoş hatıratı yaddan çıkartmaya. Garibim.